Fələk dövründən əl çəkməz, nə can fəndən kənar olmaz. Yanar duzəxdə nar əhli mənim tək şölə var olmaz. Biqələm kiçik həcimli lirik qəzəllər ilə yanaşı, dini mövzulu şeirlər də qələmə almışdır. O, dinini sevən, dininə bağlı bir insan olmuşdur. Üç dəfə Kərbəlada olan şair, Həzrət Hüseynə həsr etdiyi bir sıra növhələr və mərsiyələr müəllifidir. Bu cəfakir şairimizin ruhu şad olsun. Qeyd etməliyəm ki, şair Biqələmin həyat və yaradıcılığı haqqında məlumatlar Nailə Süleymanova və Məmməd Ağa Ağarızoğlunun məqalələrindən götürülmüşdür. İlk olaraq, söz Buzovna kəndinin axundu Hacı Sultan Əlizadəyə verilir. Bismillahirrahmanirrahim. Allah birinci söz mənə verdi, sözləri bilmirəm. Birdən belə nə qafil mandırıqa düşmüşəm. Adaş, bir ildir yanda gəlmək istəyirəm, götürmürlər məni. Allahımız salamət eləsin. Bismillahirrahmanirrahim və bihi nəstəyim. Hökməli kəndinin özünün adında bir hikmət var. Burada qəhrəmanlar, şairlər, o vaxt mən bir kitab yazdım, Həzrət Əli və Azərbaycan kitabına deyil. Burada Hökməli kəndin adını seçmişəm. Yəni, neysə, kəndin öz adı Hökm Əli, Həzrət Əlinin hökmü ilə dikilən kəndin. İndi Məhməd Ağa müəllim buradır da, yazılarda bunlar işləri varsın. Yəni, İmam Əlinin adı ilə tanıdır bir kənd, Hökm Əli. Bu kəndin müqəddəsləri, qəhrəmanları, şairləri, seyyidləri, Seyyid İmran, Miran ziyarətgahı. Bu kənddə Biqələm, Kərbəlayı Biqələm, bənəsində bir şair. Buradan bu kəndin qəhrəmanları olub. Bu vaxt 1918-ci ildə bilirsiniz, bizim kənddə də Hacı İskəndər bəy olub. Kürdəxanda Meşəladır olub, Qaçaqadır. Allah rəhmət eləsin. Hökməlidə də qaçaq qubad olub. Qubad, hə? Əhləvan olub, əyə qaçaq qubad. Tək, gedib Möcalandan gələklər bir yüklən. Bax, Şamaxı yaxınlığında ərmənilər üzümü tecavüz eləyində 18-də qaçaq qubad iki nəfə adamla gedib, bir dənə gülməsi başa düşməyib, etkətməyib. 100-dən ərməni öldürür, tək. Ərmənilərə bilib ki, bir dənə Azərbaycanlı ordusu ilə vuruşurlar. Sonradan məlum olub ki, iki nəfər vuruşandılardan. Tək vuruşurmuş, yəni bizə bir dənə ordu vuruşur. Gəlirlər köməyinə görə qanun içində şəhid olub qanuna qərddən, papağını çıxardın, qoyub başının altına, tapancağın içində-içində, axırıncı günlərin özünə. Yəni, belə bir rəhrəmanlar olur. Bəli, bəli. O kənddə, topxana var orada, Türklər 1918-dir gələrdə. Yəni, şücahətli insanlar olur bu kənd, həmin kənddə, Hökməli kəndində. Yəni, biz Hökməli kəndinə fəxr edirik. Mən deyərdim ki, Hökməli kəndi həm adına görə imam adilərdir, həm də şəxsiyyətlərinə görə, qəhrəmanlarına, alimlərinə, şahidlərinə, xeyriyyəçilərinə görə həm müqəddəs kəndlərdən biridir. Və bu nöqtəyi nəzərdən Beyabıqı xanım, Gülxan xanım qəşəng işarə edir ki, atası pəhləvan olub, Sultan Əhməd, o da mənim adaş olub, mən də Sultanım. Sultan Qərib mənə dostu Yunus qarmış olub. Sultan Əhməd pəhləvan olub, qərdəşi Məlik pəhləvan olub. Bəli. Özü də pəhləvan olub, bəncə şairlik yolunuzdur. İndi bu günləri prezidentimiz bu il 2017-ni İslam həmrəyli gedir, İslam idman oyunları. Bunlar hamısı, uzun bu işlərimiz, hamısı buna xidmət edir. Və necə ki, Azərbaycanda, Azərbaycan ev sahibini gedir, 57 ölkədən 6000-dən idmançı, 21 idman növü üzrə burada yarış keçirdi. Bütün dünya idmançıları, profesionallar hamısı Azərbaycanda yığışırlar. Necə burada görüşlər, necə burada təbliğatlar olacaq? O cür də bizim də borcumuzdur ki, keçmiş pəhləvanlarımızı, Azərbaycanda kətləndirsəniz, rayonlandırsəniz pəhləvanlar olur. Reşid Yusifov, Başdağa kəndindən, Məşəd Əbdüləli Altaylıq,
Rəşid Yusifov, Salih Süleyman. Hələ o cümlədən də biri də Kərbəlayı Biğərəmin atası Sultan Əhməd pəhləvan olub. Özü də bu ətraf kəndlərdə məşhur pəhləvan olub. Müsabiqələrdə birinci yerə çıxan. Bizim borcumuz bu keçmiş qədimdə olan bu pəhləvanlarımızı, məsələn, bu günləri prezidentimiz əmr verib, bu 4-cü idman oyunları münasibəti ilə su səyahətinə çıxırlar Xəzərdə. Sunnədir, min əl-mai, kullu şeyin həy. Allah Quranda bu ki, hər şey sudandır. Su hələ budur da, aydınlıqdır da. Yəni, siz də keçmişlərinizi işıqlandırın. Keçmişlərinizi gələcəyə cavan nəslə təqdim edin. Qoy, bu pəhləvanları tanısınlar, bu qəhrəmanları tanısınlar, bu igidləri tanısınlar. Qoy, cavan nəslimiz öz əcdadının, qəhrəman əcdadından fəxr edilsin. Əhli mümin olan əcdadlarından, imanlı olan əcdadları ilə, babaları ilə fəxr edilsin. Və bu günlər biz həmin bu idmana aid olan, qədimdə olan hər bölgədə, hər kətdə pəhləvan olub, istəyir Nadıran kəndində, istəyir Maşdağada, istəyir Mərdik. Bütün kətlərimizdə bizim o cür pəhləvanlarımız olub ki, bu Biğərəmin atası Sultan Əhməd ki, mən oxumuşam yazılarda ki, bu ətraf kətlərdə, müsabiqələrdə həmişə birinci yerə çıxanmışım. Qərdişi Məlik, Biğərəmin qərdişi Məlik bu da pəhləvan olub. Özü də qubbəli olub bir qədər, amma qubbəsi bu qubbəni ədəbiyyata çevirib və bunun qubbəli Kərbəlayı olub. Burada qeyd olunan üç dəfə Kərbəlayı gedib, mən onun Kərbəla zəvvarları olub, dostları oxumuşam, yoldaşları. Onun tebi ancaq cürşə gəlmiş Kərbəla yoludur, belə bir insan. İmam Hüseyin ki, bu gecə gündüz yatmırmış. Kərbəla zəvvar yoldaşları var, onunla ziyarətə gedənlər, onlar danışırlar, yazırlar. Məlumat veriblər yazıçılara ki, yollarda tev gəlirmişim, İmam Hüseyin aşıq olur. O bilirdi, o bu kəlam üzrə hərəkət eləyirdi ki, Biğələm ki, Kərbəlayı Biğələm, İmam Hüseyin ə.səlamın bu kəlamı, İmam Hüseyin deyir ki, üç dəfə Kərbəlayı gedir, bizə gəlib çatıb 5 dəfə, bəlkə 10 dəfə gedir. O vaxt, İmam Hüseyin aşıqlar hələ bu yollarda edilər, hələ bu Biğələm əhlibə şahid. Bu, burada mərsiyələrinin adını çəkdi ki, mərsiyələr. Hər bir mədəni millətin ədəbiyyatının başlanğıcı dini mənzumələrlə başlayır. Mərsiyələr Azərbaycan ədəbiyyatının iqtidasıdır. Azərbaycan ədəbiyyatı mərsiyələrlə başlayır. Bizim sənəcə bu kəndlərdə Biğərən kimi onun xəttində olan şairlərimiz var. Misal üçün, bildim, misal çəkim. Bir-Savad, Muxtar Bir-Savad başlığa gəldi. Başlığadan var bu uşaqlar. O da bir qələm kimi bir səval olur, yazı bilmir. Amma bugünlər bizim şaldəm ki, bu dünyada bir ali səvadım var. Səvadım yox. Sevinirəm, şadam ki, dünyada bir ali səvadım yox. Səvad olmayıb da. Nə dəftəri aləmdə məşhur bir adım yox. Dedi, kitabda dəftərdə məşhur bir adım yoxdur ki, bu professordur, filosu yox. Təhdiri müsibətdə bir qeyri bir adım yox. Peyğəmbər varasıdır. Müsibətini yazməkdə də bir başqa istəyim yoxdur. Bəlkə yetilər dərdim, dərmanə Əli Əkbər. Bəlkə İmam Hüseyin oğlu Əli Əkbər. Dərdimə dərmanı, dərman istəyirlər. Onlar əhli iman olur. Bu dərman istəyirlər. Onu bir savadın mərsəsində. Ya bir dən bir savadın mərsəsi var, deyir ki, səbr elə ey bir savad, gərdiş dövrü zaman, ağılı dirgin edib, cahili çox kamilan. Bir gün olar ki, gələr Həzrət sahib zaman. Onda verər hər kəsə qiymət əmək. Yəni, mən nümunə heç kim çəkdim bir dənə olmaq. Bax, bizim bir qələm, onun adına olan bu meclis, mən bir neçə il bununla bax, o kitab, Məhməd Ağa müəllim bir o kitabı yazmışdılar. Ökməli kəndində oldu, İblisin kitabın təqdimatında bir qələm ki, meclis verildi. Məhəmməd Kərbəlayı bir qələm, İmam Hüseyin aşıq olur. O bilirdi ki, İmam Hüseyin ələyəsindən, buyurub, o zəvvarlar bilir bunu, o yolun aşıq olan bilir. Dərəcəsi nədir bunu? İmam Hüseyindən bir hədis var, buyurur, mən zarə, mən zarəni, faqa ənnəma zarəni, mən zarəni fəzarallah. İmam Hüseyin əsələm buyurur ki, hər kəs mənim ziyarətimdən gələn zəvvarın ziyarətinə gedər. Məsələn, Kərbəlaya gedirlər, ziyarət edirlər, gəlirlər. Sən də şimdə sən filan kəs gedib Kərbəlaya, gedirsə onun görüşünə, onu deyir. Hər kəs mənim ziyarətimdən gələn İmam Hüseyin buyurur, zəvvarın ziyarətinə gedər. Hələ bir günə ki, onu ziyarət edirsə, hələ bir günə mənim qəbrimi ziyarət edir.
bu sabahını verərlər. Heç fərqi yoxdur. Mənim zəvvarımı ziyarət edəni hərə bilsin ki, qəbrimi ziyarət. Hər kəs mənim qəbrimə yetişər, imamsın. Kərbəlayı bir qələm gedir umma deyə, Məhəmməd Kərbəlayı bir qələm. Hər kəs mənim qəbrimə yetişir, qəbrimi ziyarət edəyə, ona da o sabahı verərlər ki, hələ bir günə məni ha həyatda özümü görüb, sağlığımda görüşür məni. Hər kəs də məni sağlığımda məni ilə görən, məni ilə görüşər, fəkə ənnə mazarəni mən zarə Allah. Hələ bilsin ki, Allah ziyarət edəyir, Allahla görüşür. Görmək mi bunun sabahında? Görmək mi bunun dərəcəsində? Bax, bunlar bu yolun aşıq olurlar. Əhl-i beyt yolurlar. Bunlar əhl-i beyt şahid olurlar. Əhl-i beyt yolunu aşıq olurlar. Bunlar bu xəttdə, yəni ki, olurlar və bizim də bu gün borcumuz, yəni mən bunu doğrudan da qiymətləndirirəm, çox böyük işdir. Siz bu işi təşkil edəmişsiniz, cavanlarımıza, gənclərimize, bu mədəniyyət evində zəhmətlər var. Arif bu zonlarının doğrudan da zəhməti böyükdür. Cavan şairlərə, gənclərə, lab yaşlılar olsun, hər təbəqədən ola bilər insan olsun, hər sahədə. Gəlib iştirak edirlər, bu ədəbiyyatla maraqlanırlar, qəzərlə, əl-qüsur şeirlə maraqlanırlar, dərs alırlar, dərs keçirlər. Ən savab işlərdən biridir. Çünki bizim Qur'an-ı Kərimdə Allah-u Teala tərəfindən bizə tapşırıq verilir ki, tarixdir, ədəbiyyatdır. Bunları biz görək, öyrənək bunları. Tariximiz də bilməlidir. Qur'an-da Peyğəmbər əsəlama neçə dənələr tarix haqqında ayə nazil olur. Yəs'əlunə ki, ən zilqərnəyin. Qur'an-da Allah-u Teala bir səndən zilqərnəyin haqqında sual edəcək. Zilqərnəyin kimdir İskəndər? Əm həsibdə ənnə əshabər kəhb vərrəqin. Tarixdir bunlar hamısı. Əshab-ı kəhb soracaqda cavab vermədisin. Yəs'əlunə ona ki, ənə ruh edindir bu. Səndən ruh haqqıdır. Bunlar hamısını öyrənməyi Qur'an bizi istiqamətləndirib ki, bu tariximizi, ədəbiyyatlarımızı, keçmiş alimlərimizi, şairlərimizi, Kərbəlayı Biğələn kimi əhl-i iman olan insanları bu günləri zahirə çıxardıb, insanlara təqdim etmək, ələxsus gələk, zeynəsilə tanıtdırmək, bu böyük bir savab işdir. Allah bu işimizə qulqa versin. Peyğəmbər cavanı bir salavat çıxdır. Şair mənə deyib ki, bu şeir meclisi, görək şeir oxuyasam, mən də şairlərin havanında şeir oxumuram. Ancaq bu şeiri oxuyuram, siz hələ bilin bu şeiri mən oxuyanda bu sözlərə də bilin bir qələm deyir, onun fikirləri. Mən xərabat əhliyəm, heç bilmirəm dünya nədir, dərgəh-i xalqdəyəm, baqi nədir, ifna nədir. Qoy məni ar eyləsinlər tən tutanlar mecnuna, bu məqam-i eşqidə leyla nədir, səhra nədir. Hər fəzilət səhrinin batıldə gördüm feyzini, o ki zahirdən vurardan bilmədiyi məna nədir? Sel kimi qan yaş dökənlər zövbuna fəxr etməsin. Sel kimi qan yaş dökənlər zövbuna fəxr etməsin. Göz yaşın üçün sel nədir? Ümman nədir? Dərya nədir? Gül Mühəmməd anladın. Ay Mürtəza bildim yəni. Bu iki kəsdən olan üçün dəhridə pərva nədir? Bir gözün nuri Həsəndir, bir gözün nuri Hüseyn. Heç də deyilir şahidlər, Xosrov nədir, Kəsra nədir? Taleyim xoşdur həmən zəhra qapılsında qulam. Aşıqam ol astana, özgə bir sevdan nədir? Var bu dəm sahib zamandan hacətim, etsin qəbul. Özgələr üçün canı qurban eyləmək bica nədir? Soltanam, qəlbimdə eşqin hər zaman tuğyanı var. Gəlsə qarşımda mənim bir aşıqı rüsvanıdır.